Azərbaycan və Türkiyə arasında imzalanan hərbi əməkdaşlıq haqqında sazişə əsasən Naxçıvanda hər iki ölkənin motoatıcı, xüsusi təyinatlı, komando və müxtəlif qoşun növlərinin iştirakı ilə sarsılmaz qardaşlıq 2021 birgə döyüş atışlı taktiki təliminə start edilib. Təlimdə ənənəyə uyğun olaraq iki qardaş ölkənin dövlət bayraqlarının dəyişmə mərasimi keçirilib. Əlahiddə Ümum Qoşun Ordunun bayraq tağımı Naxçıvandan, Türkiyənin bayraq tağımı Doğu Bəyazit şəhərindən Sədərə Sərhəd Keçid məntəqəsinə, Araz çay üzərindəki Ümid Körpüsünə doğru hərəkətə başlayıb. Tağımlar Ümid Körpüsünə çatdıqdan sonra dövlət himnləri səsləndirilib və bayraq dəyişmə mərasimi keçirilib. Türkiyə Silahlı Qüvvələrinin hərbi kolonu təlim rayonu istiqamətində hərəkət edib və onlar Əlahiddə Ümum Qoşun Ordunun hərbi hissəsində təntənəli şəkildə qarşılanıb.